Dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində mərkəzdə 29 saylı məktəblərə yaxın Köhnə Bazarın ərazisində yeni tikili 5 mərtəbəli apartman tipli binanın 3-cü mərtəbəsində 73 kvadratdan ibarət 3 otağa düzəlmə əla təmirli mənzil çəkib təqdim edirəm. Bura mənzilin giriş hissəsidir. Sağ hissəsində mənzilin sancıl qovşağı yerləşir. Bu şəkildə təmir olunub. Burada isə yerləşir mənzilin qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx hissəsidir. Yeni tikili binadır. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Daxil olaq yataq otaqlarına doğru. Burada bir yataq otağıdır və bu yataq otağından eyvana çıxış var gördüyünüz kimi. Məktəb, bağça, dayanacaq tam yaxın bir məsafədədir. Burada isə böyük yataq otağıdır. Bu yataq otağından da eyvana çıxışdır. Bugün üçün bu mənzilin satış qiyməti 73 kvadrat 103 min manatdır. Sənəd müqavilədir. Yaxın tezlikdə qupçası veriləcək. Bu günü bu qədər vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.